Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkməyə gəlmişik Xırdalan şəhərində Kristal Abşeron yaşayış kompleksində. Orijinal çotaqlı skvaznoy bir mənzili təqdim edirəm. Gözəl bir mənzildir. Ümumi sahəsi 85 kvadratdır. Burada belə bir koridor hissəsi var. Sanitar qovşaqlar ayrı-ayrılıqda yerləşir. Burada belə bir yataq otağı var, yataq otağının qarşısında balkonu da var. Burada bir başqa yataq otağıdır. Orijinal 3 otaqlı bir mənzildir. Burada isə belə bir mətbəxi var, mətbəxin qarşısında da balkonu var. Bu evin qiyməti 110 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.